Hər vaxtınız xeyir dəyərli kanal izləcilərimiz. Masazır qəsəbəsinə əsas prospekt yoluna yaxın bir ərazidə elə bir gözəl 5 otaqlı həyət evi təqdim edirəm. Həyət evi 2 sotdadır. Öhkəm tikilidir, qoşa daşlı tikilidir. Evin kürsüsü göz qabağındadır, kürsüdən sonra monolitdir və evin 1-ci və 2-ci mərtəbənin havası da monolit betondur. Bütün kommunalı var. Qaz, su, işıq, karizasiya mərkəzidir qoşulur. Təmir yenidir, təmirdən sonra yaşayış olmayıb evin ətrafı yaşayışdır. Yaxınlığında şəhərə gedən, Nohalıya gedən, Xırdalana gedən marşrutlarımız var. Çox gözəl yerdə yerləşir. Məsafə kimi prospekt yoluna evin arası 20-30 metrdir. Belə bir gözəl üz görünüşü var. Evin bu hissəsində gördünüz ki, əl qapı sayırdı. Putla olan dərvozası maşın üçün girmək üçün dərvozası ayrılıb. Evin bu hissəsindən ümumi üz görünüşünü göstərim və yanından, burdan yana və arxasına hərəkət et etməsi üçün müəyyən qədər yer qoyulub. Və qalxıram kürsüdən yuxarı. İstəyirəm həyəti bu hissədən sizlərə təqdim edim. Ümumi ölçülərini göstərim. Həyətinə rahat şəkildə 2 maşın yerləşəcək. Bir də təsdiqləsəniz, bu hissədə ağac güclü yer qoyulub. Və keçilməyincini göstərək. İçərisinə daxil olmuşuq, dəhlizdəyik. 1-ci mərtəbənin hündürlüyü də, içdən olan hündürlüyü də gözəldir, hündürdür, ölçüləri gözəl verilib. Skaplar da, gördüyünüz kimi, şüşəli qoyulub, dəmirdəndir. Gərizümü bu hissədən görünüşünü görürsüz. Pləkan mərmər düstü, altı betondur. Aşağı mərtəbədə bizdə qonaq otağı var, mətbəx, yataq otağı, hamam otağı və köməkçi bir otağısı var. İstilik ora köməkçi bir arasını göstərəcəm ləçən alt hissəsi idi bura. Gördüyünüz kimi döşəməsi granitdir. Kombisini bu hissəyə quraşdıracaq. Kombi kolektoru bu hissədədir. Çox gözəl, möhkəm tikilidir. İstərəm də qoşa qapının arxasında olan qonaq otağını sizlərə təqdim edim üç oluq. Bu qonaq otağı da hal-hazırda qonaq otağı. Üç cərəz pəncərə iləndir. Şifon masası hamısı var. Tam təmir. Öşünmə də laminatdır. Flaminatın alt hissəsi betondur. Altı da tam şəkildə istipoludur. Döşəmə birinci mərtəbədə tam şəkildə istipoludur. Bu gördüyünüz dəhlizdə də istipoludur. Qonaq otağında biz də istipoludur. Digər otaqlarda belə istipoludur. İstərdim buradan mətbəxə göstərək sizlərə. Mətbəx elə genişdir, işıqlıdır. Döşəmə burada da granitdən istipoludur. Və burada bizdə Bizim ikinci mərtəbədə özünə ayrıca yataq otağı var. Tam təmirdir. Divar kağızı səliqə ilə seçilib vurulub, buruz döşəmə stilfull. Birinci mərtəbə üçüncü baxacağımız yer hamam otağıdır. Burada belə bir hamam otağımız var. Hər mərtəbədə özünə ayrıca hamam otağıdır. Evimiz qalmı 5 otaqdır, qalmı 2 mərtəbədir. 4 ədəd yataq otağı var. 1 ədəd də böyük qonaq otağı var. Və qaldıram ikinci mərtəbə olan xüsusiyyətləri təqdim edim təkcəni çox rahat şəkildə yığılıb, çıxmaq düşmək çox rahatdır. Yuxarı mərtəbədə dəhlizdə hal hazırdadır. Burda balkonlu eyvana çıxışı var, görsəyinə baxır. Yerləşməsi bir daha təəssür edir, masaızda çox gözəl yerə yerləşib, prospektə yaxındır. Yuxarı mərtəbədə kombi xətləri çəkilib. Təkcəni və bu hissədən görünüşü. Yuxarı mərtəbədə bizdə yataq otağı, eyvan, yəni balkon var və bir ədəd də hamam otağı var. İstədiyiniz kimi hamını göstərəm. Aksesuarları da danışa görsəsəniz. Qiymət fili görünən məlumat yerindədir. Nəzər salıb baxa bilərsiniz. Bu da bizim birinci yataq otağıdır, ən kiçik yataq otağı. Budur. Və burada 2 ədəd də yerdə qalan böyük yataq otaqları da onu da göstərəm. Tam şəkildə yataq dəsti yerləşəcək. Tam cüt daşıncı kimi şeydir. Öskən tikilib, ən əsası kombi xətti var. Belə bir ümmi yataq otağıdır. Bir də sonuncu yataq otağını göstərəcəm. Nəhə keçək sizlərə sonuncu yataq otağını göstərəm. Videonu bəyənməyi unutmayın. Qiyməti də gördür məlumat yerindədir. Instagram və YouTube kanalımıza da abunə olmağınızı tövsiyə edərdim ki, belə gələcəkdə gözəl həyət evlərimiz, mənzillərimiz satışa çıxanda ilk olaraq siz də izləyə biləsiniz. Son izlədiyiniz üçün təşəkkür edirəm.